görmüş size göylerden ne toy bayramdı bu saat Ramazan ayı daxil olup. Göydən yerə rəhmət tökülür sel kimi hal-hazırda. Mən Allahın huzurunda sizin hamınızın adından etiraf edirəm. Deyirəm ilahi, qəsdən bilə-bilə günah eləmişik biz. Deyəm məri bilməmişik. Qəflətdə olmamışıq. Bilə-bilə günah eləmişik. İmam Hüseyin Aleyhisselamın ərəfə duasında var. Ənəlləzi etəmətdu. Mən o kəsəm ki, bilə-bilə günah elədim. Niyə o vaxtda məni vurmadın? Niyə cəza vermədin? Bilirsiniz, hədislərdə var ki, mələklər neçə yerdə Allaha etiraz edir. Deyir, ilahi, dayı, bəsdir, bu nə qədər abırsızlıq edir, bu nə qədər günah edir. Allah nə cavab verir? Deyir, dəyməyin, siz qarışmayın. Bəlkə Qədir gecəsində qayıdar. Hər il gəlir də Qədir gecəsində səsküyə düşür gəlir, axına düşür gəlir, dəyməyin. Həmin anda vura bilərdin. Günah üstündə vura bilərdin. Vurmadın, dedin ki, iş yüz olmasın. Mənim bəndəmdir, mən bilərəm. İlahi, səndən xahiş edirəm, bu gecə məndən soruşma. Niyə gec gəlmisən? Niyə indi gəlmisən? Demə mənə ki, iş işdən keçib. Allah eləməsin, həkimə gedirsən, bəzən baxır vəziyyəti və deyir, nə gec gəldin, iş işdən keçib, aparın. Düz deyim. Həkim bəzi xəstə edir, əlaçsızdır, gec gəlmişsiniz, gecikdirmişsiniz. Elə bir günahkar var Allah desin ki, gec gəlmişsən, valla yoxdur. Allah həkimlər kimi demir. Hansı vəziyyətdə gəlirsənsə gəl, heç vaxt demir, buraxmışsan, gecikmişsən, vaxtı keçirmişsən, qayıt get. Bir nəfəri qayıtarmır. Deyir ki, hasan gəlmişsən, ölümcülsən, əsas gəlib çata bilmişsən, bu lazım idi mənə. Ya ibadiyyəllədiyinə əsrəfu alə ənfusihim. Ey mənim günahla özünə zülm eləyən bəndələrim. La təqnatu min rəhmətillah. Allahın rəhmətindən ümitsiz olmayın. İnnəllaha yəğfiru zunubə cəmi'a. Allah bütün günahları, istisnasız, ən ağır günahları bağışlayar. Mən hədistə görmüşəm, əməlləri yazan mələklər xişayət edir Allaha. Deyir, hər gün günah eləyir, yazırıq, biz utanırıq, bu utanmır. Yorulmuşuq bunun günahlarını yazmaqdan. Allah deyir, Allah'ın da olsun mənim çox ürəyim yanır bu hədisləri oxuyanda. Allah deyir ki, amuruhum bis səbr. Mələklərə deyir ki, mənim mələklərim darıxmayın, səbr eləyin. Elə bir atıya balasından şikayət edərləri bilməz nə desin. Mələklərə deyir, səbr eləyin, dözün, səbr eləyin. İnşallah qayıdar, qayıdar. Bir gün peşman olar, dönər. Və gələndə nə deyir? Deyir, xoş gəlmişsiniz. Sizi gözləyirdim nə vaxtı, hardaydınız? Bütün bunları deyəndən sonra Allah bilirsiniz nə deyir? Deyir, bilirsiniz niyə mən belə rəftar edirəm? Və ənə əcvədül əcvədin və ərhəmur rahimin. Çünki mən səxavətlilərin səxavətlisiyəm. Çünki mən rəhimlilərin rəhimlisiyəm. Ələl-əs-salam Salmanın kəfəninə nə söz yazdı? Ən üstün sahabəsi idi Peyğəmbərin Salman. Ələl-əs-salam kəfəninə yazdı Salman, səndən soruşsalar niyə əliboş gəlmişsən? Dinəm, mən kərim şəxsə qonaq gəlmişəm. Kərim şəxsin huzuruna əliboş gedərlər. Ədəbsizlik olar nəsə aparmaq. Bir oğlan anasına vəsiyyət elədi. Dedi, anam, mən bilirəm ürəyin gəlməyəcək, amma mən çox günahkaram, özümü tanıyıram. Mən öləndən sonra qədim cəmat günahkarları dəfn eləməzmiş əvvəllər. Deyir, mənim cənazəmə yaxın düşməyəcəklər, amma sən məni kəndirlə bağla, sürüyə-sürüyə apar, cənazəmi apar. Deyirəm ki, ilahi, fərari bəndövü, səndən qaçan bəndövü gətirmişəm. Ana deyir, gözü yaşdı, günahkar oğlunun cənazəsini sürüyə-sürüyə, ağlaya-ağlaya deyir ki, oğlumun vəsiyyətidir. Demişdi, deyim sənə, ilahi, fərari səndən qaçan bəndəyə gətirmişəm. Tez peyğəmbərlərin birinə vəhiy eləyir. Get dinən ki, ana, burax kəndirdən əli, onu bizə həval elə. Onu bizə həval elə, onu əziz qonaq kimi qarşılayacam.